الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، ما بعد. Dersimiz Allah Teala'nın izniyle İmam-ı Zehebi'nin Büyük Günahlar kitabından devam edilir. İmam-ı Zehebi hemçinin Büyük Günahlardan hesap etmiştir. Cihad zamanı düşmanla karşılaştıktan sonra kaçmağı. En büyük emellerden biri İslam'da cihaddır. Kafirlerle dövüşmek. İslam kelimesini, La İlahe İllallah kelimesini kaldırmak için, tövhidi yaymak için kafirlerle olunan mübarizeye, muharebeye cihad deyilir. Cihad sözü cühd sözünden götürülüb. Yani meşakkat, cahd göstermek, zehmet çekmekten götürülüb. Cihad İslam'ın en hündür tebegesidir. En hündür mertebesidir. Ona göre Müslüman onu bilmelidir ki, eğer nefsinle cihad edilebilmirse, şehvetlerine karşı cihad edilebilmirse, şeytanla mübarizə para bilmirse, heç vaxt düşmənden karşılaştıqda kabaqlarında dayanabilmez. Düşmənlə cihadı bacara bilmez. Ona göre Peygamber sallallahu aleyhi ve sellem sahabelerinin imanı güclüleşmedikçe, sahabelerin imanı zirveye çatmadıkça onları cihad emr etmedi. Ömer ibn-i Hattab radıyallahu anh dedi, ya Resulallah, biz bugün artık çokuk. Artık güclenmişik. Cihada başlamayak mı? Cihad eləmiyek mi? Müslümanlar zulüm olunur. Gedib Müslümanları xilas eləmiyek mi? Peygamber sallallahu aleyhi ve sellem Ömer ibn-i Hattab'a səbri tövsiyə edir. Səbret ey Ömer, səbret ey Ömer. Hatta Hudeybiyyə sülh oldu. Neye göre? Çünkü Müslümanlar silah tarafından güvveli olsaydılar, sağ tarafından güvveli olsaydılar bile iman cihetinden zayıflığı var idi. Çünkü sahabelerin çoğu küfür yaşamıştı. Küfür dövründe olmuştu. Tam imanın yüksek zirvesine çatılmıştı. Şeytana galip gelmemişti. Onun göre Peygamber sallallahu aleyhi ve sellem sahabelerini güzel terbiye ettikten sonra, sahabelerini tövhide bağladıktan sonra, ondan sonra sahabelere izin verdi cihad etmeye. Allah Teala'nın kim Peygamber sallallahu aleyhi ve sellem izin vermedi. Ona göre esas olan, kabahta olan insan öz nefsiyle cihad etmeye, öz şehvetlerine karşı cihad etmeye, şeytanla cihad etmeye, nefsle cihad etmeye ne nezarda tutulur? İnsan haramdan kaçmağı, haramlardan çekinmeyi, haramlardan uzak durmağı. Bu yolda səbri cihaddır nefsiyle. Allah'ın ve Peygamber'in emirlerini yerine getirmek, Allah'a ve onun Resuluna emirlerinde itaat etmek, bu yolda səbr eləməkdir cihad. Nefs cihad buna deyil. Sen nefsini ıslah etmek için çalışırsan, nefsin sana izin vermir səhər namazına durasan, çünkü yuxu şirindir, yatırsan, sen nefsini nefsine galip gelip durduğun zaman nefsine cihad etmiş olursan. Nefsle cihad etmek şeytanla cihad etmek demek. Şeytan insanı sadece pisliğe, küfre, zulmete, zalalete çağırır. Onun karşısını almak ise bu yolda, onun karşısını almakta çalışmak ise nefsi cihad değildir. Nefsi cihad da cihad növlerinin biridir. Ve hemçinin düşmanla cihad da cihad növlerinden biridir. Sözsüz ki düşmanla cihad etmek fəzilət baxımından nəslə cihad etməkdən daha fəzilətlidir. Çünki düşmanla cihad edəndə qarşıda ya ölüm var ya da gənimət. Sən artıq nəfsini Allah Taala'ya satırsan. Ruhunu Allah'a hədiyyə eləmək istəyirsən. Allah yolunda fəda eləmək istəyirsən.
Ona görə Peyğəmbər s.ə.v. deyir ki, heç bir ölən dünyaya qayıtmaq istəməyəcək müsəlmanlardan. Heç bir kəs şəhiddən başqa. Sadəcə onlar gəlib deyəcək, ya Rabbi, bizi qayıtar, təkrar vuracaq olay. Ölüm alında dadlıqları, ləzzəti təkrar almaq istəyəcəklər. Sadəcə şəhidlər. Ona görə birinci peyğəmbərlərdir. Cənnətin ucu məqamlarında olan. Sonra sıddıqlar. Sonra isə şəhidlər. Allah-u Teala şəhidləri mükafatlandıracaq. Onlar cənnətə sorğu sualsız girəcək. İnsanlar o dəhşətli gündə hesaba çəkiləcək günü onlar güləcəklər. Onlara sorğu sual olunmayacaq. Onlar cənnətə Allah-u Teala onları deyə hansı qapısından istəyirsiniz oradan girək. Həmçinin şəhidlər qəbir azabını görməyəcək. Allah Teala onlara qəbir azabını göstərməyəcək. Nəyə görə? Çünki insan ən böyük mahlik olduğu şey bu dünyada ruhudur. Nəfsi, canıdır. Əgər o canı da Allah yolunda fəda elərsə, sözsüz ki, Allah Teala bunun qarşılığını hesabsız verəcək. Bəli. Həmin İmam-ı Zəhəbi böyük günahlardan hesab etdi, edir. Düşmənlə qarşılaşdıqdan sonra dala çəkilməyi, qaçmağı. Nəyə görə? Çünki qaçmaq düşmənlə qarşılaşdıqda müsəlmanların uduzmasına səbəb olur. Nə üçün? Sən qaçdıqda, arxa çevirdikdə ola bilsin yanındakı da qorxar. Ola bilsin onun yanındakı da qorxar. Və ola bilər ki, heç müharibə başlamamış, bütün insanlar qaçar. Ona görə bu münafiqlərin sifətlərindəndir. Münafiqlər gedərlərdir cihada, düşmənlə qarşılaşmaq vaxtı uca insanları vəlvələ qatarlardı. İnsanlara qorxudarlardı. Kafirlər çoxdur, biz bacarmayacaq və s. qaçarlardı. Ona görə Peyğəmbər s.ə.v. sahabələri hər zaman cihadda əllərindən gəldiyi gücü xərcləyərlər, heç zaman qaçmazlar. Ona görə Allah təala deyir ki, Qurani Kərimdə Ənfəl surəsinin 16-cı ayəsində وَمَنْ يُوَلِّهِمْ يَوْمَ اِذٍ دُبُرَهُ Müsəlmanlarla kafirlər döyüşəndə kim o gün arxasını çevirərsə, kafirlərə qaçarsa, Allah artıq Allahın qəzəbinə düşər olmuş olar. وَمَأْوَاهُ جَهَنَّمْ Və onun yeri cəhənnəm olar. وَبِئْسَ الْمَصِيرُ Və bu nə pis məkandır. Və bu bir nə pis sığınacaq yerdir. Cəhənnəm. Allah təala ayətinin ortasında illə mutəhərrifən liqital. Lakin düşməni çaşdırmaq üçün qaçarsa, onlar qaçmaq. Əv mutəhəyyizən ilə fiyə və yaxud başqa bir dəstəyə gəlib qaçışmaq üçün yenə qaçarsa, yenə günah qazanmaz. Yəni, o canını cihaddan qurtarmaq üçün qaçarsa, o zaman nə eləmiş olur? Böyük günah etmiş olur. Lakin aldatmaq üçün, siz bilirsiniz ki, cihadda aldatmaq böyük rol oynayır. Düşməni aldatmaq, taktika qurmaq və s. kimi şeylər, bunlar hamısı rol oynayır. Sən onları çaşdırmaq üçün qaçarsanız, arxa çevirərsənizsə, sözsüz ki, bu günah deyil. Günah sadəcə tərk eləmək, cihadı tərk eləmək üçün qaçmaqdır günah. Həmçin hədislərdə gəlmişdir, Buxari və Müslimdə gələn Əbu Hüreyrənin hədisində Peyğəmbər s.ə.v. buyurur, İctənibu səb'əl mövdiqat 7 həlak edicidən çəkinin. Bu hədis bizlə bu dərslərdə çox gəldi. Düzdür? Bu hədis bu dərslərimizdə çox işlətdik. Onlardan birini də Peyğəmbər s.ə.v. bu həlak edicilərdən birini hesab etdi nəyi? Düşmənlə görüşdükdə arxa çevirməyi. Həmçinin İmam-ı Zəhəbi böyük günahlardan hesab edir oğurluğu. Oğurlamaq çox təhlükəli də oğurlamaq. İslam dinində onun cəzası var. Xüsusən insan nə zaman oğurlayır? Oğurlamağın iki halı var. Bir var insanda oğurlama adətdir, adət. Bir də var ehtiyacı var. Çox vaxt oğurluq ehtiyac olduqda meydana gəlir. Oğurluğun ən böyük səbəbi oğurluğa yardım edən ən böyük səbəb imanın zəifliyidir.
Oğru insanların oğruluğu etməsi səbəbi onların imanının zəif olmasıdır. Çünki oğrayan insan oğradığı zaman ondan iman gedir. Nə üçün? Çünki əlini uzadıb oğradığın zaman, xəyanət etdiyin zaman, zülm etdiyin zaman sən artıq itirmiş olursan, yadından çıxmış olur ki, bax Allah-u Teala səni görür. Hətta sənin qəlbində nə var Allah-u Teala onu da bilir. Qəlbində nə düşünürsən Allah-u Teala onu da bilir. Heç nə Allah-u Teala gizli deyil. Ona görə oğurluq eləyən insan oğurluq etdiyi zaman ondan iman qalxır. Buna hər bir valideyn məsuliyyət daşıyır öz övladlarını gözəl tərbiyə eləmək. Uşaq xüsusən oğurluğu kiçik vaxtından meyil eləyir. Harada gözəl nə gördükdə götürməyə çalışır. Və atası əgər ona təpinməzsə, onu gözəl tərbiyə etməzsə və onun oğurladığını yaxşı qarşılayarsa, artıq uşaq daha da həvəsə gəlir və oğurluğun qənimət olduğunu etiqad eləyir. Qənimət olduğunu, evə xeyir gətirdiyini etiqad eləyir uşaq, övlad. Hətta oğurladığı şey heç qiyməti olmasa belə, bir çöp olsa belə, bir semiçka dənəsi olsa belə, sən ona razılıq verməməlisin. Nəyə görə? Çünki oğurluq sadəcə puldan, maldan ibarət deyil. Həmçin yeməkdən ibarətdir. Onu yeyərsənsə o sənin duanın qəbul olmasına mani olur. Haram yemiş olursan. Haram yemək insanın duasının qəbul olmasına mani olur. Oğurluğun günahları çoxdur. Zülm etmiş olursan. Həm oğradığın kəsər, həm özünə. Özünə o zaman zülm edirsən ki, haram yemiş olursan. Özünə təhlükə atırsan. Və həmçinin kimdən uğramışsan, yenə ona da zülm etmiş olursan. Çünki onun malını yersən. Allah-u Teala baxın, bu barədə nə deyir? Maidə surəsinin 38-ci ayəsində. Əs-səriq vəs-səriqatu fəqtəu əydiyəhümə cəzəən bimə kəsəbə. Oğru qadın və oğru kişinin əllərini kəsin etdiklərinə görə. Oğurluğu etdiklərinə görə. Cəzəən bimə kəsəbə. O etdiyi oğurluğa görə. Nəkələn minəllah və Allahdan onlara ayblamağa görə. Allahdan onlara ar olsun deyə. Utansınlar deyə. Vallahu azizun həkim. Allah əzizdir. İzzətlidir, güclüdür, hökmündə adildir, həkimdir, hökmü doğru verəndir. Allah Teala hökmündə xat etməz. Allah Teala nə hökm edirsə, doğru hökm edir. İslam dinində oğurluq edən, oğurluq edən kəsin, oğurladığı sübut olunduqda onun əli kəsilir. Sağ əli topuğundan kəsilir. Buradan. Və bu, Allahdan ona utandırmaq, Allahın ona qoyduğu hökmdir bu. Həmçinin ona eyibdir bu. Çünki onun görəndə hamı biləcək ki, bu səbəbi nədir? Oğurluqdur. Peyğəmbər s.ə.v dövründə qadınların biri, xüsusən oğurluq qadınları daha çox baş verir. Çünki qadınlar daha çox meyillidir dünya malına kişilərdənsə. Qadınlarda olan mal istəyi, mülk istəyi daha çoxdur kişilərə nisbət. Ona görə oğurluğun çoxu qadınlarda baş verir. Peyğəmbər s.ə.v dövründə bir varlı ailənin, bir adlı sanlı nəslin, kökün, qəbilənin qadınlarından biri oğurluq eləyir. Və Peyğəmbər s.ə.v. onun qolunun kəsilməsini əmr eləyir. Bütün qəbilə sahiblər yığılır. Peyğəmbər s.ə.v. bilirsiniz, Usamə ibn-i Zeydi yaxşı sevirdi. Usamə ibn-i Zeyd Peyğəmbər s.ə.v.in hökümün haram olmamızdan qabaq Zeyd Peyğəmbər s.ə.v. oğulluğu idi.
Sonra oğulluk etmek İslam'da haram oldu. Hemen o da Usame de onun oğluydu. Gelir, derler ki Peygamber sallallahu aleyhi ve sellem Usame'ni çok sevir. Gelin gideyim ona kayış eleyek, gelsin Peygamber sallallahu aleyhi ve sellem yanına, ona şefaat versin, belki Peygamber sallallahu aleyhi ve sellem fikrinden dönür, belki kestirmeyek. Gelir Usame radıyallahu anhu, der ya Resulallah. Belki kesmeyerdim kolunu, belki neyse şefaat vermek istiyor. Peygamber sallallahu aleyhi ve sellem gazeplenir. Nervilenir, Peygamber sallallahu aleyhi ve sellem hislenir. Dedi, ey Usame, sen Allah'ın koyduğu hedden gelip şefaat verirsin. Yani Allah'ın emrettiği bir şeye karşı mı çıkırsan sen? Usame radıyallahu anh dedi ki, çok pişman oldum. Keşke ömrüm boyu arzuladım ki de keşke bu sözü demeyeydim. Peygamber sallallahu aleyhi ve sellem o kadar nehislenmişti. Dedi, Allah'a hamd olsun ki, sizden önceki ümmetler helak olmuştu. Neye göre? Dedi, onların içinde bir adlı sanlı, şerefli nesli kökü olan birisini şey orandıkta onu hep kaldırmazlardı. Ona Allah'ın indirdiğiyle hükmetmezlerdi. Lakin içlerinde bir kasıba uğradıkta ise onun kolunu keserlerdi. Allah'ın indirdiğini onları tasdik ederler. Ey Allah'ım dolsun ki sizden önceki ümmet bu netliği için helak olup ve siz de bilin biletseniz siz de helak olacaksınız. Sonra Peygamber sallallahu aleyhi ve sellem and içir. Nefsim elinde olan Muhammed'e and olsun ki der, eğer kızım Fatıma uğrasaydı onun kolunu da keserdim. Bu neyi gösterir? İslam dinde Allah'ın indirdiği, Allah'ın hükmünde şefaat yoktu. Sen ben ortacılığı eleyip Allah'ın hükmünü götürmek olmaz. Kimse diyebilmez ki Allah'ın hükmü hansı zamana, hansı mekana uygun değil. Allah'ın hükmü inen günden kıyamet gününe kim devam eder. Her zamanda ve her mekanda. Her zamanda ve her mekanda. Hansa devre ait değil, her zaman. Peygamber sallallahu aleyhi ve sellem diyor ki, and olsun nefsim elinde olana, eğer kızım der Fatime olsaydı onu kolunu, uğramış olsaydı kolunu keserdi. Ona göre Allah'ın indirdiğinin karşısında şefaat vermek doğru değil. Hemçin Peygamber sallallahu aleyhi ve sellem Musnad'da gelen İmam Ahmed'in Musnad'ında gelen sahih hadiste buyurur. Helak edici büyük günahlar dörttür. Allah'a ortak koşmak, haksız yere nefs öldürmek, zina etmek ve oğurluk etmek. Oğurluk eden insan mütlak tövbe etmelidir. Vacip de ona tövbe etsin. Onun tövbesinde iki tane şart var. Sözsüz ki tövbenin şartları hamısı var. Lakin onun esas şartlarından biri odur ki eğer bir kesin şeyini uğrayıpsa, o sadece tövbe etmez, onun kifayet değil. Mütlak uğradığı şey sahibine kaytarmalıdır. Tövbe ile beraber uğradığı şey sahibine kaytarmalıdır. Hak sahibinin hakkını vermelidir. Yoksa tövbesi kabul değil. Veyahut da halallaşmalıdır. Eğer bir şeyi uğrayıpsa ve bilmirse, veyahut da oğrayıp başka bir ülkede gelip bura sonradan bilip ki oğurluk haramdı, indi bu adamı çatmaktı, gayri mümkündü, lakin o şeyi oğrayıp ondan. Ne inemeldi bu zaman? Yani hak sahibinin hakkını çatırabilmir. Mümkünlüğü mümkün değil. O zaman hemen oğradığı şeyi götürüp Allah için ihtiyaç sahiplerine paylayır. Onun kimin mal sahibinin adıyla. O insan onunla sevap kazanmaz. Sadece boynunda olan emaneti boynunda kurtarmış olur. Eğer tutak ki ondan uğradığı şeyin özü yoktu, o zaman ne inecek? Tutak ki maşını uğrayıp, lakin maşın yok şimdi satıp. O zaman ya onun kimi bir şeyi alıp sadaka edeyiz, eğer onun kimisi yoktursa onun kıymetinde, onun değerinde pul para dağıtmalıdır. Mütlak vacipti bu. Ve yahut da uğradığı adama imkan varsa halallık almağa halallık almalıdır. Çaktırmaya özüne imkan varsa çaktırmalıdır. Yoksa kıyamet günü onun işi ağır olur. Hemçinin büyük günahlardan da İmam-ı Zehebi rahimahullah büyük günahlardan sayır.
yol kəsməyi, insanların qabağını kəsməyi, quldurluq eləmək, insanların malını atını soymaq, bunlar da böyük günahlardandır. Haqsız yerə, batil yerə mal yeməkdir. Həmçinin yeryüzündə fitnə fəsad törətməkdir. Çünki əgər yol kəsmək olarsa bir devlətdə, o devlətdə əminəmanlıq olmur. İnsanlar rahat yaşaya bilmirlər. İnsanlar əziyyət çəkirlər. Çünki ehtimal var ki, hara çıxsa qabağını kəssinlər. Bu, yeryüzündə fitnə fəsad törətməkdir. Ona görə Allah Taala bunların cəzasını, yol kəsənlərin, fitnə fəsad törədənlərin cəzasını Maidə surəsinin 33-cü ayəsində belə izah edir. İnnəmə cəzəulləzîne yuhəribunəllâhə və rasuləhu və yəsəunə fil ardı fəsədə ən yuqattəlu əv yusalləbu əv tuqattə əydiyəhum və ərcüləhum min xiləfin əv yunfəv minəl ard zəlikə ləhum xizyun fil dünyə və ləhum fil ahirət azəbun azim. O kəslər ki, Allah və Rasulü ilə müharib eləyir. O kəslər ki, Allah və Rasuluna qarşı çıxır və yer üzündə fitnə fəsad törədirlər. Allah təala buyurur ki, onların cəzası öldürülməlidirlər və yaxud çarmağa çəkilməlidirlər və yaxud əlləri və ayağı əksinə kəsilməlidir. Yəni, sağ əli sol qılçası. Ya sol əli sağ qılçası. Yəni, tərsinə kəsilib tullanmalıdır səhraya, bir yerə ta qanaxı bölmək kimi. Bunların cəzası belədir. Allah və Rasulü ilə müharibə eləyənlərin, yeryüzündə fitnə fəsad törədənlərin cəzası nədir, deyir Allah-u Teala? Ya öldürülməlidirlər, ya asılmalıdırlar, çarmağa çəkilməlidir, ya əlləri, ayaqları əks təqdirdə kəsilməlidir, yəni sağ əli, sol ayağı, ya sol əli, sağ ayağı bu şəkildə və yaxud da olduğu yerlərindən sürgün olunmalıdır. Allah-u Teala deyir ki, zəlikə ləhum xizyun fi dünya. Bu onların cəzasıdır. Onların zəlili, alçaqlığıdır bu dünyada. Və ləhum fil ahirət azəbun azim. Və onları da ahirətdə şiddətli əzab gözləyir. Görün, nə dəhşətlidir? Yeryüzündə fitnə fəsad törətmək ahirəti. Həmçinin yeryüzündə fitnə fəsad törətməkdir. İnsanların içində əminəmanlığın yayılmamasına səbəb olmaq. Fitnəkarlıq eləmək. Fitnə salmaq müsəlmanların arasına. Bu da həmçinin fitnə fəsaddan hesab olunur. Həmçinin İmam-ı Zəhəbi, rəhməhullah, böyük günahlardan hesab etmişdi, yalan yerə and içməyi. İftira, yalan yerə and içirsən. Ya kiminsə haqqını əlindən almaq üçün, kiminsə haqqını yemək üçün və yaxud da kiməsə batil bir şey yükləmək üçün. Kiməsə batil bir şey başa salmaq üçün. Və yaxud da bir istəyini yerinə yetirmək üçün. Yalan yalan içmək böyük günahlardandır. Abdullah ibn Amr'ın hədisində Peyğəmbər s.ə.v. belə buyurduğunu deyib. Böyük günahlar bunlardır. Allaha ortaq qoşmaq, valideynə üzü ağ olmaq, haqsız yerə nəfs öldürmək və yalan yerə and içmək. Bu 5 şey. Hədisi Buxari rivayət edir. İnsan yalan yerə gərək danışmasın. Kiminsə üzünə durmasın. Yalan yerə and içməsin. Müslimdə gələn hədisdə Cündub radiyallahu anhun hədisində Peyğəmbər s.ə.v. bir kişinin belə dediyini zikir eləyir. Bir kişi deyir ki, vallahi Allah and içir. Deyir, vallahi Allah tələflərini bağışlamayacaq. Peyğəmbər s.ə.v. Allahın belə dediyindir. Allah tələflərini belə dedi. Kim mənim bağışlamağıma mane ola bilər?
Kim de Allah-u Teala bir insan bağışlamak istese, kimse ona mani olabilir mi? Kimse Allah rahmet ettiği bir kese rahmetine mani olabilir mi? Hayır. Allah-u Teala buyurur, bir kes andı çirkin, vallahi Allah-u Teala falanı bağışlamayacak. Allah-u Teala gazeplenir. Peygamber sallallahu aleyhi ve sellem Allah-u Teala buyurdu ki, kim benim bağışladığım kese, yani kim garanti verebilir ki Allah-u Teala falanı bağışlamayacak? Ve Allah-u Teala buyurdu ki, artık ben o kesin günahını bağışladım ve senin amelini batil eledim. Bu neye delildi? İnsan yalan yere andı içmemeldi. Yalan yere insan andı içmemeldi. Sahabeler korkardı yalan yere andı içmekten. Müslim'de gelen Ebu Zerr'in hadisinde Peygamber sallallahu aleyhi ve sellem buyurur. Selasetun la yukellimuhumullah yevmel kıyame ve la yüzekkihim ve lehum azabun alim el musbiru izarahu vel mennan vel munfiq sil'atahu bil halifil kâzi. Peygamber sallallahu aleyhi ve sellem buyurur sahih hadiste, Müslim'de gelen hadiste, üç kez var ki kıyamet günü Allah-u Teala ne onları danıştırmayacak, ne onların yüzünü ağa çıkartmayacak ve onları şiddetli azap gözleyir. Üç kez var. Allah Teala ne onların yüzüne bakmayacak, ne onları yüzünü ağa çıkartmayacak, ne Allah Teala onları danıştırmayacak. Onları şiddetli azap gözleyir. Onların birincisi topuktan aşağı giyinenler. İkincisi minnet eleyen. Nedir minnet elemek? İnsana bir hürmet edirsen sonra başına kalkırsın. Bir hürmet edersen sonra başına kalkırsın. Bu minnet elemektir. Allah Teala buyurur: "La tubtilu sadakatikum bil menni vel eza." Verdiğiniz sadakaları batil elemeyin de. Eziyetle ve insanlara minnet elemekle. Şeytan heristir. İnsanı hemşe minnet edenlerden etsin. Hatta hatırladır 30 il de geçse, 50 de geçse verdiğin bir, gördüğün bir yaxşılığa karşı şeytan hemşe heristir ki sen onu getirip sahibinin başına kalkarsan əməlini batil edersen. Ona göre insan elədiyi xeyr əməli tez unutmalıdır. Tez əməli, yaxşı əməlləri unutmağa çalış. Şeytan tez tez hatırlatmasınsa kiminsə başına kalkmayın. Kimin yüzüne çekmeyin. Ama elədiyin pis əməllərini unutma. Tövbe eləmək lazımdır. Üçüncüsü kim idi? Üçüncüsü şeyini satmaq üçün bir mallı mülkünü və ya bazardan əyinizi satmaq üçün yalan yalan içən. Sən malın eybini bilirsən və and içirsən, qarşısındakı inandırırsan ki bu şey eybsizdir, bu şey haqq eləyir bu qiymətə. Bu da böyük günahlardandır. O hədisdə keçənlər üç nəfərdən biri də budur. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən hələfə bi qeyrilləh fəqəd kəfər." Başqa bir ləfzdə gəlir: "Fəqəd əşrak." Kim Allah'tan gayrisine and içerse Allah'a küfür etmiş olur. Başka bir hadiste gelir, Allah'a ortak koşmuş olur. Peygamber sallallahu aleyhi ve sellem bir hadiste buyurur: "Men kana yahlif felyahlif fela yahlif illa billah." Kim and içerse Allah ancak Allah'a and içsin. Ona göre and içmeyi olmaz. Ne Mekke'ye, ne meçte, ne ziyarata, ne Kur'an'a, ne atanın babanın başına, ne övladın başına. Bunların hamısı şirktir. Hamısı nedir? Hamısı şirktir. Demek olmaz Mekke hakkı. Demek olmaz Kabe hakkı, ziyaret hakkı. Babanın başı üçü, babanın başı üçü, pendir hakkı. Değiller. Pendir andı içirler. Sonra da pendir yer özü. O da şirktir. Hatta biri and içmeye bazen süfrede şey akıtar. Heç ne tap bir yanda tak tak gibi. Yemeği süfrede şey aktarır ki and içsin. Yani heç ne tap olsa neyse bir şey çekmelidir adını. İnsanlar bu derece çatıklar. Bunların hamısı şirkti. Hadise geldiği kim küfürdü. Ona göre and içen insan sadece ve sadece Allah'a and içebilir. Vallahi billahi tallahi diyebilir. And olsun Allah'a diyebilir. Hiçbir mahlukata yaratılmıştan hiçbirine and içmek caiz değil.
Cahiliyyə dönəmində insanlar atalarının, babalarının başına dikərlərdi. Peyğəmbər s.ə.v qadağan elədi. Peyğəmbər s.ə.v qadağan elədi. Allah təala ad və sifətlərinə də and içmək olar. Ad və sifətlərinə. Nə Peyğəmbərin başına and içmək olmaz. Nə heç bir imamın. Sadəcə and içən, sadəcə Allah'a and içə bilər. Və yaxud Allah'ın ayətlərinə and içə bilər. Allah'ın kəlamına and içə bilər. Allah'ın kəlamı da Allah'ın sifətlərindəndir. Lakin Quran haqqı demək olmaz. Quran haqqı demək olmaz. Allah'ın kəlamını lakin and içmək olar. Peygamber sallallahu aleyhi ve sellem başka bir hadiste buyurur. Kim başkasının hakkını elinden almak için, başkasının hakkını eline geçirmek için and içerse yalan yere, kıyamet günü Allah'ın ona gazabı geldiği halde Allah'la karşılaşar. Siz bakın ki Allah'ın gazabına düşer olan bir kez kıyamet günü halı ne olacak? O gün insanlar arzulayacak ki Allah Teala ona rəhmət eləsin. Allah Teala onu danışdırsın. Allah Teala onun günahlarını bağışlasın. Həmin gün Allah Teala'nın qəzəbinə gəlmiş insanların halı nə olacaq? Onu sadəcə Allah bilər nə olacaq. Onların qorxusunun, dəhşətinin halını sadəcə Allah bilir. Ona görə müsəlman çəkinməlidir. Allahdan qeyrisini and içmək. Ola bilsin ki, sənin dilinə gələ. Ola bilsin ki, şirk qarışqanın dırnağından daha gizlidir. İnsan özünün bəzən müsəlman olduğunu iddia edir. Amma baxırsan ki, həyatını xırdalasan, əməllərini özü xırdalasa, baxacaq ki, nə qədər şirkin içindədir. Ona görə müsəlman ən birinci dilini anda öyrətməlidir. Kəsinliklə and içməkdən çəkinməlidir. Hətta doğru olsa belə and içməməlidir. Çünki ağzını anda örgətdikdə, and içi içi durduqda, doğru şeylərə belə sabah etsin, yalana and içəcəksən. Əslə insan ona çalışmalıdır, heç and içməsin. And içəsi olsa da, o zaman sadəcə Allah and içsin. Allah Taala'dan istəyirəm ki, bizi dillərini qoruyanlardan etsin. Allah Taala'dan diləyirəm ki, bizi salih qullarından etsin. Allah Taala'dan diləyirəm ki, bizi bütün böyük və kiçik günahlardan çəkinməkdə bizə kömək olsun. Allah Taala'dan diləyirəm ki, bizi günahlarından tövbə edən qullarından etsin. Allah Taala bizi dünyada xoşbəxt, ahirətdə isə nicat tapan qullarından etsin. Allah Taala'dan diləyirəm ki, bizi Peyğəmbər s.ə.v-in bayrağı altında duranlardan etsin. Allah Taala'dan diləyirəm ki, bizi bu dünyada qardaş olaraq cəm etdiyi kimi ahirətdə də cənnətdə cəm etsin. Sallallahu alə Muhammed və alə alihi və səhbi əcməin.